Assalamu alaikum, değerli tramvay ehli. Uzun müddət idi ki, sizlərlə tramvayda söhbət eləmirdi, görüşmürdü və nəhayət ki, bugün səhər tezdən gedib tramvayı parkda hotlayıb, orasına, burasına bir baxdırıb, texniki məsələlərini həll eləyib, bugün çıxartdım reysin üzərinə, bax gördüyünüz kimi tramvayda hal-hazırda gedirəm və bir neçə gündür ki, ölkədə bu bir ay ərzində baş verənlərə baxıram ki, nələr baş verib, mənim bu internetdə olmadığım vaxtda, internetdən uzaq durduğum vaxt nələr olub, nələr olmayıb. O günləri video yayım eləyəndə bildirdiyim kimi çox xoş bir xəbər oldu. Bu bir ay ərzində ən böyük xoş xəbərlərdən biri oldu ki, İlqar Məmmədov azad oldu. Məni salam, Kamil bəy salamlayıram, hamı da salamlayıram, məni salamlayanlarım. İlqar Məmmədov Real Partiyasının lideri həbsdən azad olundu və elan elədi ki, əfəndilər, yaxın zamanlarda mən mətbuat konferansı eləyəcəm. Mətbuat konferansında da öz planımızı, proqramımızı, fikirlərimizi istimaiyyətə geniş açıqlama eləyəcək. Nəysə, İlqar Məmmədov hələ həbsdən azad olunmamışdan çox bir ağıllı, bir baş bilən bir əfəndi ilə söhbət eləyəndə proqnoz vermişdim ki, İlqar Məmmədov həbsdən çıxandan sonra uzağı bir və ya iki aya ona geniş miqyaslı hücumlar başlayacaq. Demək, mətbuat konferansı oldu və mətbuat konferansından da sonra bu hücumların düzərtiləri artıq göyərdilir. Və bütün bu düzərtiləri seyr eləyə fikirləşdim ki, ilahi görəsən Nelson Mandela Azərbaycanlı olsaydı, o Nelson Mandela ola bilərdimi? Və yaxud Mahatma Gandhi Azərbaycanlı olsaydı, bizim bu başı bəlalı məmləkətdə doğulsaydı, o zorakılıqsız mübarizə yolunu Azərbaycanda tətbiq eləyə bilərdimi? Görəsən ona da Mahatma bəy, neçəyə satıldın Mahatma bəy deyərdilərmi? Və bu sualları fikirləşə, oxudum və ən nəhayəti belə bir nəticəyə gəldim. Hə, onu da deyim ki, İlqar Məmmədov hələ bu mətbuat konferansını eləməmişdən bir çoxları proqnoz verməyə başladılar. İlqar Məmmədov onu danışacaq, İlqar Məmmədov bunu danışacaq, bizim ondan gözləntilərimiz nədir? Millət, bir şey dərk eləyim. Bu adam 5-6 ildir həbsdədir və həbsdən yeni çıxıb, indi-indi azadlığın havasını hiss eləməyə başlayır. Və siz də başlamışsınız, elə qəliz-qəliz suallar verib, elə qəliz-qəliz söhbətlər eləyirsiniz ki, adam bəlkə də fikirləşir ki, əşi, mən nə var idi, çıxdım, oturmuşdum, elə türmədi özüm üçün. Avropa Şurası haqqında danışırdı, Azərbaycanda hamı yolunu intizarla gözləyirdi. İndi deməli, məsələnin qoyuluşu belədir. Mən bir ay internetdə olmadım. Son bu 5 gün ərzində mən hələ mənə yazılan məktubları, mənə gələn ismarıcıları və ümumiyyətlə ölkədə baş verən bütün bu dolaşıq hadisələrdən hələ baş çıxarda bilmirəm. Onda qalmış ki, bu İlqar Məmmədov olsun 5 ildən sonra gəlib mətbuat konferansını eləyib, sonra hücuma məruz qalsın. Və fikir verirəm ki, bəziləri artıq startda dayanıblar, belə nəfəslərin yığıb saxlayıblar ki, bir dənə bərkdən neçəyə satıldım, bəy, belə onların bir bəy deməyi var, belə 9 deformatında bunu təsəvvür edin, bəy deyəndə də mədələrin bütün çevrilirlər, bir həftəliyinə yeyiblər, hamısı görünür, təzdən mədə qayıdır girir yerinə. Bu sualı sanki ona verməyə növbəyə durub öz növbələrini gözləyirlər ki, bir dənə bu sualı verək, unutmayın. İlqar Məmmədov tək bir adamdır, individuumdur, şəxsdir, liderdir, vətəndaşdır, o da bizim kimi, sizin kimi vətəndaşdır. Demək, o vaxtı belə bir türmə haqqında, həbsxana haqqında belə bir əfsanə gəzirdi ki, biri düşür həbsxanaya, bir dənə cavan oğlun həbsxanaya düşür, bunu orada başlayırlar sonra suala tutmağa. Yox, qoy bir dənə başqa şey deyim, nəyə görə bunu deyirəm. Söhbət stadiondakı mitinglərdən getdi, yəni İlqar Məmmədovun mitinglər haqqında mənfi danışmasını, amma İlham Əliyevin Merkelə Azərbaycanda söz uzatdığı var, Azərbaycanda prezident seçkiləri ərəfəsində müxalifət miting keçirdir deməsi elə bir növ İlqar Məmmədovun haqlı olduğunu bir daha ispatlayır. Və indi qaydım bayaqca məsələmə. Demək, stadiondan söz düşmüşsən
Həbsxanaya bir cavan oğlan düşür. Orada da bu ciganlar bunu istəyirlər, bir sorğu-suala tutalar. Biri divarda bir futbol, belə divarda qapı şəkli çəkir. Bir də qapının yaxınlığında bir futbol topu şəkli çəkir. Deyir ki, bu qolu, bu topu o qapıya qol vura bilərsən, o da hazır cavab olur. Deyir ki, pas at, son niyə vurmuram? İndi qardaşlar, bu İlqar Məmmədovada bir heç olmasa bir pas atın, bir imkan verin, şərait yaradın. Müdafiə xəttin keçsin, mərkəzi keçsin, rəqibin müdafiə xəttini yarsın, zərmə meydançasına daxil olsun. Bir pas atın, görün qol vura bilir, yoxsa vura bilmir. Vura bilər, lap yaxşı. Komandanın kapitanı elan eləyərsiniz, qəhrəman eləyərsiniz. Yox görsünüz ki, vura bilmir, avtogol eləyir, təzədən topu qaytarıb öz qapınıza vurur. Onda bəli, hər raca çıxardarsınız, soruşarsınız ki, neçə satıldın bəy, nə tər satıldın bəy, nə inədin bəy. Belə söhbətlər eləyə bilərsiniz. Yoxsa nə düşmüşsünüz bu adamın üstünə? Bu adam bu dəqiqə imkan verir, neçə olmasa bir 10 gün, 15 gün, 1 ay, 2 ay bu adam bir özünə gəlsin, adaptasiya olsun. Və ondan sonra suallarınızı verərsiniz. Yəni alış-veriş suallarını verə bilərsiniz. Bu yerdə rəhmətli Əliyağa Vahidin bir qısa bir nəzmi yadıma düşür. Onu istəyirəm sizə ərz eləyim. Ondan sonra tramvayın mənzil başına çatır. Deyir, gəlmişəm məclisə mən köllünüzü şad eləyim. Nə ki, bihudə yerə, nariyə fəryad eləyim. Kimsə yox, sakit otursun, qulaq assın sözümə. Qalmışam matumətəl, kimə irad eləyim. Tutalım əsrimizin həsrəti İsası mənə. Bu soxa-soxda necə möcüzə icad eləyim. 25 ildir bu soxa-sox davam edir. İndi istəyirsiniz ki, bir gün içində bir nəfər gəlsin, ölkəni xilas eləsin. Yox, əzizim, bu olmayacaq. Buna görə komanda olmaq lazımdır. Həmrəy olmaq lazımdır. Yəni, Vəzirov dedik ki, yumruq kimi birləşmək yox. Birinci növbədə hər şeydən başlıcası adam olmaq lazımdır, adam. Nəysə, əzizlərim, tramvay gəldi çatdı, mən də dayanacağıma çatdım. Gün o gün olsun ki, Azərbaycan da öz azadlıq dayanacağına çatsın. Biz öz cümhuriyyətimizə çataq və biz Azərbaycanı xoşbəxt görək yox, xoşbəxt Azərbaycanda yaşayaq. Sağ olun, sağ salamat. Gələn tramvay görüşlərinə qədər. Əssalamu əleykum, əhli qubur, mərhəmətullah, bərəkət. Sağ olun.